Birləşmiş Ərəb Əmirliklərində bonq antilopunun nəsli kəsilmək üzrədir deyə Kate Burns bildirir. O, bir sıra heyvanları bəsləyən Əlbustan Zooloji Mərkəzin baytarlıq üzrə tibb bacısıdır. Burns daha çox bongo cinsini çoxaltmaq niyyətindədir. Each individual counts. There's only 40. Hər biri ayrı-ayrılığında vacibdir. Meşələrdə sadəcə 47 bongo qalıb. Ona görə də cinsi çoxaltmaq, bioloji növlərin genetik müxtəlifliyini qorumaq lazımdır. Swapping animals, swapping experience. İnsanlar bu və digər bioloji növlərin köklərini kəsirlər. Təbii ki, bunda ovçuluq və qaçaqmalçılıq, eləcə də şəhərləşmə və neft çıxarma da böyük rol oynayır. Elektrik stansiyalarından, binalardan və nəqliyyat vasitələrindən buraxılan iqlimi dəyişən emissiyalar da biomüxtəlifliyə təhlükə yaradır. İqlim nümunələri yer kürəsinin temperaturunun bu əsr ərzində 2-6 dərəcə artacağını göstərir. Ekspertlər bildirir ki, sənaye dövründən sonra 4,3 dərəcə temperatur artımı iqlim dəyişikliyinin ən pis təsirlərini gətirib çıxaracaq. Bioloji növlərin nəsilləri tükənməyə davam edəcək deyə Connecticut Universitetinin ekologiya professoru Mark Urban bildirir. Biz elə bir nöqtəyə çatırıq ki, bioloji növlərimizin 16%-nin nəsli tükənəcək. Bu isə o deməkdir ki, biz istixana qazlarının qarşısını almasaq, hər 6 bioloji növdən birinin nəsli tükənəcək. Urban Science jurnalında dərc olunacaq təhlil üçün növlərin nəslinin tükənməsi ilə bağlı 131 məqaləni nəzərdən keçirib. Cənubi Amerika və Avstraliya kimi endemik növlərə sahib olan kiçik torpaq sahələri böyük rol oynayır. Bu növlər onsuz da müəyyən dərəcələrdə yaşamağa öyrəşiblər. Ona görə də hətta kiçik dərəcə dəyişikliyi onlara təhlükə yarada bilir. Urban deyir ki, iqlim dəyişikliyi bioloji növləri və onların yaşadıkları təbii şəraiti dəyişəcək. Onların ölümü xəstəlik yayacaq və digər arzu olunmaz nəticələrə səbəb olacaq. Our food security. Məsələn, bizim ərzaq və bitkilərimizin təhlükəsizliyi üçün gələcəkdə nə qədər yağış yağacağını və məhsulların yetişib-yetişməyəcəyini bilməliyik. Amma biz bioloji əlaqələrə diqqət yetirmirik. Zərərverici orqanizmləri yeyən yırtıcılar hamısı yox olsa, zərərvericilər artacaq, məhsul isə azalacaq. And decreases the crop yields. Urban deyir ki, onun araşdırması siyasətçiləri və xalqı təhlükə altında olan bioloji növləri qoruyub müdafiə etməyə təşviq edəcək. Vaşinqtonda Nəzi Gözzadə, Amerikanın səsi.